Mənim özümü də qrupamı salıblar 3-cü qrupa, oğlumu da birdən atıblar 3-ə, yəni düzgün diaqnoz verməyiblər, pul istəyirlər. Kanalımıza müraciət edən şikayətçi bildirir ki, gözdən əlili olan oğlu ev uçotunda olduğu halda onu evlə təmin etmirlər. Özünün də əlil olduğunu deyən şikayətçi əlavə edib ki, oğlunun bir gözü tamamilə görmür. Bundan əlavə o yaddaş pozğunluğundan da əziyyət çəkir. Kirayədə yaşayan şikayətçi deyir ki, həm oğlunun, həm də özünün əlillik qrupu düz yazılmayıb. Çünki onlara düşən əlillik qrupunu yazmaq üçün rüşvət istəyirlər. Əlillərin bərpa mərkəzində isə onların şikayətinə ümumiyyətlə baxan yoxdur. Hörmətli prezident, özümü sizə tuturam, prezidentə və prezidentin yoldaşı, Azərbaycan vice prezidenti Mehriban xanım Əliyevaya. Çox xahiş edirəm sizdən artıq dərəcədə. Mənim səsimə səs verəsiniz. Mənim oğlum 13-14 ildir Xətai rayonunda, ev çotunda da əlildir. Gözdən əlildi, gözdən deyəndə ki, həm gözüdür, 100% gözünün biri görmür və bir də yanaşı davranış pozğunluğu uşağımda gedir, davranış yaddaş inməsi. Yəni, uşaq özünü idarə eləyə bilmir. Mən baxıram ona və evsizəm, kirayədə qalıram, evim yoxdur. Anamın üstünə propiskadayım, amma özüm kirayədə qalırım, çünki anamla oğlum yola getmirlər, anam xəstə adamdır. Özüm də 52 yaşım var, işləyə bilmirəm, xəstəyəm, tez-tez xəstələrim. Özünüz bilirsiniz ki, xəstə uşağa baxmaq asan deyil. Və bir də xahiş edirəm sizdən, mən ömürlük pensiyaya çıxmaq istəyirəm, çıxa bilmirəm. Sovetin vaxtından 50 yaşında ana çıxır, söhdəsində xəstə uşağı olan ana pensiyaya çıxmalıdır. Və mən çıxa bilmirəm. Deyirlər ki, 54 yaş eləyiblər. Ancaq ki, mən baxa bilmirəm. Heç uşağıma da, özümə də. Məcburam gedib işləyirəm. İşləyə də bilmirəm. Tez-tez xəstələrim. Şirkət uşu bir neçə dəfə məni işdən çıxartmaq istəyib. Prosto əlil olduğuma görə dəyməyiblər. Mənim özümü də qrupamı salıblar 3-cü qrupa. Oğlumu da birdən atıblar 3-ə. Yəni, düzgün diaqnoz verməyiblər. Pul istəyirlər. Əlilərin bərpa mərkəzinə gedirəm, oranın böyüyü heç vaxt şey belə qabağa çıxıb demir, kağız vermişəm ki, təzədən oğlumu keçirdim. Heç cavab vermirlər. Xahiş edirəm Səhiyyə Əmək Əhalinin Nazirliyindən, Sahil Babayevə də üzümü tutub deyirəm, yəni uşağımın diaqnozunu düzgün versinlər. Birinci qrupdur, birinci qrup versinlər, ikinci qrupdur, ikinci qrup versinlər. Bir də ki, üzümü tuturan prezidentimizə, siz 18 yaşına qədər əlil uşaqlara 200 manat verirsiniz. Bəs biz də 18 yaşından, körpə vaxtından o uşağa baxmışıq, 18 yaşını keçib. Bəs bunu da fikirləşmək lazımdır ki, indi siz 200 manat olaraq verirsiniz, bizim uşaqlara heç nə vermirsiniz, işləmirlər. Bu uşağın pensiyası azdır və bir də ki, xahiş edirik, tələb edirik, mənim və mənim kimi analar da tələb edirik ki, siz bizim uşaqları da, yəni 18-i o yana keçmiş əlil uşaqları da nəzərə alasınız. Çünki onları heç yerdə işə götürmürlər. Prezidentimizdən xahiş edirəm, Mehriban xanımdan xahiş edirəm, bir neçə qədər məktubu yazmışam, qəbula da getmişəm. Heç bizim nə nəzər alan var, nə sayan var. Kanal 13 olaraq süjetdə adı çəkilən bütün tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.